Salam izləyicilər. Bu videoda 1 Mart tarixində keçirilən Respublika Fənn Müsabiqəsi sınağına aid fizika suallarının izahını verəcəm. 7-ci sinifə aid. Xatırladım ki, müsabiqə ayın 15-idir və çox az vaxt qalıb. Kanalda həm Respublika Fənn Müsabiqəsinə dəstək videoları paylaşmışam, həmçinin əvvəlki illərin imtahan suallarını. Bu saniyələrdə görünən playlistə daxil olub onları da izləyə bilərsiniz. Hər birinizə uğurlar. Birinci sual. Yalnız xəttkeş vasitəsilə hansı fiziki cəmiyyəti ölçmək olmaz? Məsələn, uzunluğu xəttkeşlə ölçmək olar. Yer dəyişməni də ölçmək olar. Yolu da ölçmək olar, amma təcili ölçmək olmaz. Çünki təcilin düsturunu bilirik ki, A bərabərdir. V çıxılsın V0 bölünsün T. Yəni delta V bölünsün T'dir. Və yaxud lap S bərabərdir. AT kvadratı bölü 2-dən A-nı tapsaq, 2S böl T kvadratıdır. Yəni təkcə xəttkeş yetərli deyil. Başqa bir cihaz, saniyə ölçən də məsələn lazımdır ki, təcili təyin edək. İkinci sual. Cisim radiusu 6 metr olan çevrə üzrə bərabər sətlərə gedir. Cismin sürəti 9 olduğu məlumdursa, onun dövrətmə periodunu tapın. Deməli, bu suallarda verilənləri qeyd edərək düsturu çıxara bilərsiniz və yaxud da ki, çevrədə sürətin düsturu 2pi r bölünsün t'dir. Bu düsturdan t'ni tapanda t bərabərdir 2pi r bölünsün v. Yəni 2 vurulsun 3, pi-nin yerinə 3 qoydum, radius 6 bölünsün sürəti də 9'dur. Deməli, burada 3'ə ixtisar apardım, 3 qaldı, 2 dəfə 6, 12, 12'ni də 3'ə böləndə cavab olur 4. Gətirib yuxarıda yoxlaya bilərik. Görək sürəti həqiqətən eyni qiyməti verirmi? 2 vurulsun 3 vurulsun 6 bölünsün 4'ə. 2 dəfə 3'üm 6, 6 dəfə 6'ım 36, 4'ə böləndə həqiqətən 9 eləyir. Periodu 4'tür. Əgər tezliyin soruşsaydı n bərabərdir 1 bölünsün t olduğuna görə 1 bölünsün 4, yəni 0,25 olardı. Üçüncü sual. Verilmiş termometrin mütləq xətasını hesablayın. Mütləq xəta 1 bölgü qiymətinin yarısıdır. Öncə 1 bölgü qiymətini tapaq. İxtiyar 2 bölgü götürürəm, məsələn 20 ilə 10. Böyükdən kiçiyin çıxdım, 20 çıxılsın 10. Bölürəm ortadakı xırda damaların sayına 1, 2. 10'u 2'ye böldüm 5. 1 bölgü 5'dirsə xəta da 2,5'dir. 4. Eyni radiuslu metal küçələri toxundurub ayırdıqdan sonra onların hər birinin yükü 15 kilo olarsa, ikinci küçənin əvvəlki yükü nə qədərdir? Eyni radiuslu küçələri toplayıb 2'ye bölürük. Ona görə Q1 üstəgəl Q2 bölünsün 2 bərabərdir 15 Q. Buradan Q1 18'dir. 18 Q üstəgəl Q2 bərabərdir 15'i 2'ye vuranda 30 Q'ya. Buradan Q2 bərabərdir 12 Q. Eyni radiuslu küçələr olarsa onları toplayıb 2'ye bölərək tapırıq. 5-ci sual. Uyğunluğu müəyyən edin. Hansında müsbətlərin sayı çoxdursa o müsbət yüklü olacaq, mənfilərin sayı çoxdursa mənfi yüklü olacaq. Müsbətlərin sayına baxıram. 1, 2, 3, 4, 5, 6, 7. Yəni 7 dənə müsbət var. Mənfilərə baxıram. 1, 2, 3, 4, 5. 5 dənə mənfi var. Deməli bu müsbət yüklüdür. 1'ə getdi A. İkinciyə baxıram. 1, 2, 3, 4, 5, 6, 7. 7 dənə müsbət var. Mənfilərə baxanda 1, 2, 3, 4, 5, 6, 7. 7 dənə mənfi var. Müsbət və mənfilər bərabər olduğuna görə bu yüksüzdür. Bu müsbət oldu, bu 0 oldu. Elektroneytraldır, yəni 2'ye getdi C. Axırıncıya baxanda 1, 2, 3, 4, 5, 6, 7. 7 dənə müsbət var. Mənfilərə baxanda 1, 2, 3, 4, 5, 6, 7, 8. 8 dənə mənfi var. Bu isə mənfi yüklüdür. Deməli 3'ə də getdi B. A, C, B. 1'ə A, 2'yə C, 3'ə B. Müsbətlərin sayı çox olanda müsbət yüklü, mənfilərin sayı çox olanda mənfi yüklü, ikisi bir-birinə bərabərdirsə neytraldır. 6. Elektrik cəryanı əlaqədar hansı fiziki yanlışdır? Bu elektrik cəryanı dediyimiz cəryan şiddətidir. I bərabərdir Q bölünsün T'dir. Cəryan şiddətinin vahidi 1 amperdir. Elektrik cəryanın vahidi amperdir, bu doğrudur. Elektrik cəryan yüklü zərərçilərin nizamlı hərəkətinin nəticəsidir, bu da doğrudur. Bizə yanlış lazımdır. Elektrik cəryanı ölçən cihaz voltmetrdir, bu yanlışdır. Çünki elektrik cəryanı, yəni cəryan şiddəti ampermetr adlanan cihazla ölçülür. Canlılar üçün təhlükə ola bilər, doğrudur. 7.
Yolun birinci yarısında avtomobil 36 kilometre bölü saat süratle, ikincini ise 15 metre bölü saniye süratle geçmiştir. Bütün yolda avtomobilin orta süratini tapın. Birinci işimiz 36 kilometre saati metr bölü saniye çevirəcəyik. Yəni 36-nı vururuq 1000-ə, bölürük 3600-ə. Bu cavab oldu 10 metr bölü saniye. Yol 2 bərabər hissəyə bölündüyünə görə V orta bərabərdir. 2 V1 V2 bölünsün V1 üstəgəl V2 düsturunu işlədirəm. Yəni 2 vurulsun 10 vurulsun 15 bölünsün 10 üstəgəl 15 25. İxtisar aparsam 5'e ixtisar aparanda burada 3 qalır, burada 5 qalır. Onu da 5'e böləndə 2. 2 dəfə 2'm 4, 4 dəfə 3'üm də 12 metr bölü saniyə. Əgər yol 2 bərabər hissəyə bölünübsə, orta sürəti bu düsturla tapırıq. 8. Cisimlərin elektrik yükü olub olmadığını müəyyən etmək üçün hansı cihazdan istifadə olunur? Voltmetr gərginliyi ölçür, ampermetr cəryanı ölçür, osiloqraf elektromanyetik rəqsləri müşahidə etmək üçündür. Buradakı elektroskopdur. Elektroskop da nədən ibarət idi? Bu məsələn yüksüz elektroskopdur, kürə və vərəqlərdən ibarətdir. Əgər bu elektroskopa müsbət bir cismi yaxınlaşdırsam, mənfi yüklər kürəyə yığışır, kürə olur mənfi, vərəqlər isə müsbət olur və bir-birindən itələnir. Yük nə qədər çox olarsa, vərəqlər bir-birindən o qədər çox aralanır. 9-cu sual. Aşağıdakı dövrlərin hansının qurulmasından zəng səsi gələr? Məsələn, 2-də zəng yoxdur. 2-də elektrik lampası var. Ona görə 2 olan cavabları buradan götürürük. 2 ola bilməz. 4-ə baxıram. 4-də də elektrik lampasıdır. 4 olan cavabı da atırıq. Cavab 1, 3 və yaxud da ki 3 ola bilər. Və burada məsələn zəng 2 dövrədə də var. Və buradakı dövrədə sadəcə belə bir fərq var. Burada açar açıqdır. Ya ona görə də burada deyir, aşağıdakı dövrlərin hansının qurulmasından zəng səsi gələr. Zəngin səsi gəlmək üçün asarın qapanmağı lazımdır. Bu birisində isə bu cihaz tam görünmür. Bilmirəm, PDF-in üzərində problem var yəqin ki. Bu da cəryan mənbəyi kimi götürsək və yaxud boşluqdurmu, onu dəqiqləşdirməliyəm. Bir tək şəkilə baxın bu dəqiqə. Hazırlanırkən düşməyib. Burada da cəryan mənbəyi var. Deməli, məsələn, cavab burada yalnız 3 olacaq. Səbəb nədir? Çünki 1-də açar açıqdır. Açar açıq olduğuna görə buradan cəryan keçə bilməz. Ona görə cavab yalnız 3-dür. Çünki zəng səsi gələr deyir. 10-cu sual. Uyğunluğu müəyyən edin. Elektron. Elektron mənfi yükə malikdir. Mənfi yüklü zərrəcikdir. Bura getdi C bəndi. Proton müsbət yüklü zərrəcikdir. Neytron isə elektrik cəhətdən neytraldır. C, B, A. 1-ə C, 2-yə B, 3-ə A. 11. Fəaliyyət döşəmə üzərində olan yükü döşəməyə paralel istiqamətdə sağa doğru hərəkət etdirir. Yəni bu tərəfə hərəkət etdirir. Bu zaman yük ilə döşəmə arasında sürtünmə qüvvəsi hansı istiqamətdədir? Sürtünmə hər zaman hərəkətin əksinədir. Ona görə sürtünmə qüvvəsi sola doğru yönəlir. 12. Velosipedçi sürətini 4 metr azaltdıqda müəyyən yolun getməsi üçün sərf olunan zaman 5 dəfə artdı. Velosipedçinin əvvəlki sürətini tapın. Buradan zamanın müddəti, zamanın düsturu yazanda t bərabərdir. S bölünsün V-dir. V-dən tərs asılıdır. 5 dəfə artdı dediyinə görə zaman 5 dəfə artdı. Ona görə belə bir şey yaza bilərəm. T2 bölünsün T1 bərabərdir. V1 bölünsün V2 o da bərabərdir. V1 bölünsün V1 çıxılsın 4. 5'ə bərabərləyirəm. V1 sürətin başlanğıc qiymətidir. Buradan çarpaz vuranda V1 bərabərdir. 5 V1 çıxılsın 20. 4 V1 bərabərdir 20. V1 bərabərdir 5 metr bölü saniyə. Başlanğıc qiymət 5 olub. 5-dən 4 çıxanda 1 qalır. 5-dən 1-ə gəlibsə, deməli 5 dəfə azalıb. Sürət 5 dəfə azaldığına görə zaman da 5 dəfə artır. 13. O tarazlıq nöqtəsi ətrafında rəqs edən yaylı rəqqas bir periodda getdiyi yolu hesablayın. Deməli, buradan bura amplituddur. Bir periodda gedilən yolda 4 amplitudda bərabərdir. 4xm-dir. Yəni 4 vurulsun 20. Çünki K-dan O-ya ya da O-dan elə amplituddur. 4-ü 20-yə vuranda cavab olur 80 santimetr. Yəni 0,8 metr. Çünki bir period demək K-dan O-ya, O-dan elə, L-dən təzədən O-ya və K-ya qayıtmaqdır. 1, 2, 3, 4.
4 amplitud yol gedir. 14. A nöqtəsindən sağa əqrəbi hərəkət istiqamətdə çevrə ilə bərabər sürətlə hərəkətə başlayan cisim B nöqtəsinə 6 saniyədə gəlir. Bu cismin hərəkət sürətini hesablayın. Deməli, A-dan B-yə və saat əqrəbi istiqamətindədir. Burada düzbucaqlı olduğunu göstərməlidirlər. Saat əqrəbi hərəkəti istiqamətində fırlanır. A-dan B-yə 90 dərəcəni əgər 6 saniyə dönürsə, 360 dərəcəni dönür perioda. Bu düsturdan periodu tapanda 6 vurulsun 360 bölünsün 90, bu verir 24 saniyə. Periyod 24'tü. Periyodu biləndən sonra V bərabərdir. 2 pi r bölünsün t, yəni 2 vurulsun 3, radius 100 bölünsün 24. 2 dəfə 3'üm 6, 24'ü 6'ya çarpanda burada qalır 4, 100 də 4'ə böləndə 25 metr bölək saniyə. Sualda sadəcə bu hissənin perpendikülər olduğunu verməliydilər. Ki, bucağın 90 dərəcə olduğunu dəqiq görək. 15. Şəkər və xörək duzu üçün Eylerven diaqramında uyğun bəndləri müəyyən edin. Deməli, ağ rəngdədir. Bunu hər ikisinə aid edəcəyin. 1 getdi ortaya. Sonra bərk maddədir. 6 da getdi ortaya. Dadı şirindir. 2 buradadır. Dadı duzludur. 5 buradadır. Təxmini 801 Selsidə əriyir. Bu, deməli, duza aiddir. Duzun ərimə temperaturu daha böyükdür. Şəkər tozunda isə təxminən 186-dır. 4 də buradadır. 2, 4, 1, 6 və 5, 3. B variantı. 16. Şəkildə hər birinin həcmi 2 kub santimetr olan 3 müxtəlif metal verilmişdir. Bu metalların kütlələrini müqayisə edin. Deməli, həcmlər eynidir. Kütlənin düsturun yazanda M bərabərdir, rho V-dir. Həcmlər eynidirsə, sıxlığı böyük olanın kütləsi də böyükdür. Sıxlığı ən böyük olan ikinci olduğuna görə M2 böyükdür M3-dən, çünki 3 də 1-dən böyükdür. O da böyükdür 1-dən. M2 böyükdür M3, o da böyükdür 1. Yəni həcmlər eyni olduğuna görə sıxlığı böyük olanın kütləsi də böyük olur. On 17. Çevrəcə bərabər sətlər gedən cismin dörtmə periyodu 5 saniyədir. Bu cismin dörtmə tezliyini hesablayın. Deməli, n bərabərdir 1 bölünsün t'dir. 1 bölünsün 5, cavab 0,2 saniyə üstü mənfi 1. 18. Kub şəkilli birinci K və L cisimləri verilmişdir. K cismin kütləsi L cismin kütləsindən 2 dəfə çoxdursa, onların sıxlıqlar nisbətini hesablayın. Deməli, buradan öncə həcmin düsturunu yazırıq. Kubun həcmi A kubudur. K-nın həcmi A kubu oldu. L-in həcmi isə 8 A kubudur. Və K 2 dəfə çoxdursa, buradan yazıram MK bərabərdir 2M L-ə. MK-nın yerinə rho K vurulsun A kubu bərabərdir. 2 vurulsun rho L vurulsun 8 A kubudur. Bu 8 A kubun həcmə tilə görə tapdıq. Ya bunun həcmi A kubudursa, bunun həcmi 8 A kubudur. Buradan hər tərəfdən A kubların ixtisar aparanda alıram rho K bərabərdir 16 rho L-ə. Yəni K-nın sıxlığı L-in sıxlığından 16 dəfə çoxdur. 19. Başlanğıc sürəti 4 metr bölək saniyə olan cisim 2 metr bölək saniyə təcillə yeyinləşən hərəkət edir. Bu cisim nə qədər müddətdə sürətini 24-ə çatdırar? Buradan A bərabərdir. V çıxılsın V0 bölünsün T'dir. Buradan zamanı tapanda T bərabərdir. V çıxılsın V0 bölünsün A. Kəmiyyətləri yerinə qoysaq 24 çıxılsın 4 bölünsün 2. 22-yə böləndə 10 saniyə. 20. 2 pi r n bölü v hansı fizik cəmiyyətin təyin olunur? Burada r radius, n dövrlərin sayı, v sürətdir. Xətti sürətin düsturlarından biri də v bərabərdir 2 pi r n bölünsün t'dir. Bu düsturdan zamanı tapanda t bərabərdir 2 pi r n bölünsün v. Yəni hərəkətə sərf olunan zaman. 21. Şəkildə sürətə uyğun olaraq 14 və 16 olan iki avtomobil müəyyən anda müəyyən vəziyyətlər göstərilmişdir. Bu andan neçə dəqiqə sonra avtomobillər bir-birlə toqquşar?
Toqquşmaq aralarındakı məsafənin sıfır olmağı deməkdir. Başlanğıcda məsafə bu qədərdir. Əks etdiklərinə görə sürəti toplayırıq ya da bunu VAB yazım. VA üstəgəl VB. Yəni 14 üstəgəl 16 bu verdi 30. Və zamanı tapanda T bərabərdir. S bölünsün VAB. S aralarındakı məsafə 3,6 kilometr, yəni 3600 metr bölünsün 30'dur. İxtisar edəndə cavab olur 120 saniyə. Dəqiqə dediyinə görə 2 dəqiqə. 22. Ya bir şey diyeyim burada. 21. sualda əks istiqamətdə getdiklərinə görə sürətləri topladıq ya da bir-birinə yaxınlaşdığı üçün sürətləri topladıq. Nisbi sürət oldu 30. Aralarındakı məsafə 3600 metrdir. 3600 metri 30'a böləndə oldu 120 saniyə. 120 saniyəndə dəqiqə ilə istədiyinə görə çevirdik 2 dəqiqə. 22. Cisim diametri 40 santimetr olan çevrə üzrə 12 metr bölü saniyə sürətlər gedir. Onun dövrətmə tezliyini hesablayın. Deməli, çevrədə sürətin düsturlarından biri də V bərabərdir. 2 pi r n'dir. 2 r'in yerinə d qoyanda olur pi vur d vur n. Və bu düsturdan əgər n'i tapsaq, tezliyi tapsaq v bölünsün pi d. V'nin yerinə 12, pi'nin yerinə 3, d'nin də yerinə 0,4 metr. Çünki 40 santimetrdir. 12 bölünsün 1,2 cavab olur 10. C bəndi. 23. Cisim bütün hərəkət müddətində orta sürəti 6 metr bölü saniyədir. Onun ilk 10 saniyə müddətində sürəti 5 olarsa, son 5 saniyəsində sürəti nə qədərdir? Burada ümumi 15 saniyə sərf elədiyini düşünək və V ortanın düsturunu yazanda V orta bərabərdir. S ümumi bölünsün T ümumi. Buradan S ümumi bərabərdir V orta vurulsun T. Yəni 6 vurulsun 15 oldu 90. Ümumi 90 metr yol gedib. Birincidə getdiyi yol, yəni S ümumi bərabərdir S1 üstəgəl S2'dir. Onda S1'in yerinə V1 T1 üstəgəl V2 T2. Bu ifadədən V2'ni tapanda V2 bərabərdir S ümumi çıxılsın V1 T1 bölünsün T2. S ümumi 90'dır. Çıxılsın V1 T1 10 saniyə və 5. 10 vur 5 50. Bölünsün T2 də 5'dir. 90'dan 50 çıxanda 40, 40'ı da 5'e bölürük. 8 metr bölək saniyə. Yəni öncə ümumi yolu tapdım. Ümumi yol 90 metrdir. Birinci hissədə əgər getdiyi yol 50'dirsə bunu 5 vur ondan tapıram 50. İkinci hissədə getdiyi yol tapanda 90'dan 50'sini çıxıram 40. Zaman da 5 olduğuna görə 40'ı 5'e bölürük. 8 metr bölək saniyə. 24. Bir-birinin üzərinə qoyulmuş 4 eyni kub A və C vəziyyətlərində kimi tarazlıqdadır. Kublar sisteminin yerə nəzərən potensial enerjisini müqayisə edin. Potensial enerji Y potensial bərabərdir mgh-dır. Burada kütlə eyni olsa belə ağırlıq mərkəzləri fərqlidir. Məsələn, bir A halında deyək ki, ağırlıq mərkəzi təxminən bura düşür. B halında təxmini bura düşsün. Çünki bu 4 dənə kubdur və ortalarına gəlib düşməlidir. Məsələn, kəsişmə ilə də tapa bilərik. Məsələn, kənar vəziyyətlərini kəsişdirək. Burada ağırlıq mərkəzi təxmini buradadır. Burada ağırlıq mərkəzi təxmini biraz da yuxarı düşür. Biraz xətləri doğru seçmədim. Burada bu şəkildə xətlər biraz doğru seçilməlidir. Burada yəni ağırlıq mərkəzinə baxanda burada ağırlıq mərkəzi yerə daha yaxındır. Ona görə potensial enerjisi ən azdır. Potensial enerjisi ən çox olan B halıdır. Y potensial B, yəni B böyükdür C-dən, o da böyükdür A-dan. B böyükdür C-dən, o da böyükdür A-dan. D variantıdır. Yəni hansının ağırlıq mərkəzi yerə daha yaxındırsa, onun potensial enerjisi daha az olacaq. 25. Füzuli parkında yerləşən karusel kənar nöqtəsinin sürəti 3,5 metr bölək saniyədir. Radiusu isə 14 metrdir. Hətəm karuselə minərək 6 dəqiqə müddətində fırlanır. Hətəm ümumilikdə ödədiyi məbləği müəyyən edin. Karuselin 5 dövrəsinin qiyməti 2 manatdır. Yəni biz 6 dəqiqə neçə dövr elədiyini tapmalıyıq öncə və bizə verilən deməli radiusudur. Buradan V-nin düsturunu yazanda V bərabərdir.
2 pi r n bölünsün t'dir. Buradan n'i tapanda n bərabərdir. VT bölünsün 2 pi r. Sürəti verilib 3,5. Zaman 6 dəqiqədir, bunu yazıram. 6 vurulsun 60 saniyə çevirdim. 2 vur 3 6 radiusda verilib, deməli 14. Buradan 6 ilə 6-nı ixtisar apardım. 3,5 ilə 14-ü ixtisar aparanda burada qalır 4, burada olur 15 dövr. 15 dövr eləyib. 5 dövrün qiyməti 2 manatdırsa, yəni 15-i bölürəm 5-ə, vururam 2-yə. Burada sərf edilən pulu tapanda 15-i böldüm 5-ə və vurdum 2-yə. Cavab olur 6 manat. Çünki 5 dövrümüz 2 manatdır. 15 dövrdə də bu 2 vurulsun 3 olacaq. Cavab 6 manat. C bəndi. Deməli, öncə dövrlərin sayını tapdıq ki, 6 dəqiqədə elədiyi dövrlərin sayı 15 dövrdür və hər 5 dövrə 2 manat ödədiyinə görə ümumi 6 manat pul ödəyib. Beləcə 1 mart tarixində keçirilən fən müsabiqəsinə aid sualları yekunlaşdırdım. Yenə də qeyd edirəm, kanalda həm fən müsabiqəsinə dəstək videoları, həmçinin əvvəlki illərin fən müsabiqələri sualları var. Birinci hissənin, yəni fizika birinci hissənin ümumiləşməsini də paylaşmışam. Onların hər birini mütləq şəkildə izləyin. İmtahana qədər yəqin ki, başqa videolarda sizinlə paylaşacağam. İzləmədə qalın. Hər birinizə uğurlar.